Dandıq, dəlilər, danaçı, quşlar, yekəxana, cicibinə və s. Gülməli olsa da sadaladıqlarımız bəzi rayonlarda yerləşən kəndlərin adlarıdır. Bu qəribə adlar Sovet dönəmində etik və milli mentalitetə uyğunluğu nəzərə alınmadan kəndlərin və digər yaşayış məntəqələrinin adına rəsmiləşib və bir növ onların pasportuna çevrilib. Elə Oğuz rayonunun ərazisində yerləşən Qarabaldır kəndi kimi, hansı ki eyni adlı kənd Qax rayonunda da var. 7 kənd olubdu, dağılma səbəbi də Nadir Şahın dövründə olubdu. Ondan sonra da balaca bir dən Qarabaldır qaldı. Qalan olsa bu kəndin bir yarısı yaşlı adamlar danışırdı. Hal-hazırda Qaxın Qarabaldır kəndi var. Buradan gedənlərdir. Bu ad ilk səslənəndə insan əzasını xatırlatsa da fərqli bir mənası var. Qarabaldır adındakı qara böyük, güclü, qüvvətli deməkdir. Baldır isə çıxıntı sözündən yaranıb, böyük çıxıntı mənasını verir. 2000 illik tarixi olan kəndin adının türk kökənli olduğu ehtimal edilir. Qədim türk tayfaların adıdır, tayfa adıdır bizim kəndin adı. 2 kilometr aşağı məsafələrdə bu kənd əsas yerləşmişdir. Sonra bu, nətər deyim, qaçaq quldur dövründə bu yaşadığımız ərazidə sıx meşəlik olduğuna görə hesab olunur ki, insanlar gəlib bu meşə ərazilərdə məskunlaşmışlar. Belə kənd adları Zaqatalada da mövcuddur. Gözbaraq kəndinin adı qəribə olsa da fərqli tarixçəsi var. Əvvəl Cınıq olub kəndin adı, sonra Gözbaraq qoyublar. Kənd ağsaqqallarının bildirdiyinə görə Gözbaraq sözünün mənası Gözbulaq sözündən götürülüb. Vaxtı ilə bu kənddə yeganə su içməli su mənbəyi elə bu bulaq olub. İsmayıllı rayonunun Topçu kəndi də bu qəbildəndir. Topçu kəndin haqqında, tarixi haqqında ən dəqiq səhih məlumatları mən nənəmdən almışam. Nənəmin dediyinə görə bu kənd Topçu ona görə adlanıb ki, kənd topalıqlardan ibarət, meşə topalıqlarından ibarət topalıqların içərisində yerləşib. İnsanlar artdıqca, insanlar məşğulluğu dəyişdikcə, kənd sərdə meyil artdıqca, əkinçilik inkişaf etdikcə həmin topalıqlar aradan qalxıb. Top içi sonradan dilimizin dəyişməsi ilə əlaqədar olaraq kənd Topçu kəndi adlanıb. Kənddə hələ də əsrlərdən çox yaşı olan ağaclar mövcuddur. Kənd şərq tərəfdən Axux, qərb tərəfdən isə Göyçay çayları ilə əhatə olunmuşdur. Təbii ki, adların mənalarının gülməli, qəribə səslənməsində ildən ilə, nəsildən nəslə ötürülməsinin, bəzən də biraz əl gəzdirilməsinin rolu az olmuyor. Ancaq bugünkü mənzərə bu adların dəyişdirilməsi məsələsini ortaya çıxarır. Ən azı həmin ərazidə yaşayanların öz yurdlarının adını utanmadan deyə bilməsi üçün. Son illər Milli Məclis tərəfindən bəzi kəndlərin münasib sayılmayan, etik cəhətdən məqsədə uyğun hesab edilməyən adları yeniləri ilə əvəzlənməkdədir. Bu isə öz növbəsində Azərbaycan coğrafiyasının lağ yerinə çevrilən adlardan təmizlənməsinə, eyni zamanda bəzi tarixi adların əbədiləşdirilməsinə şərait yaradır.